Kimdi Nömrə 1 başladı. Gəldi çatdı. Axşamınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Axşamınız xeyir olsun, hər vaxtınız xeyir olsun. Belə də gözünüz aydın olsun da. Nəhayət ki, kimdir nömrə birin final günündəyik və bugün artıq bəlli olacaq. Hər bir suallara, hər bir verilən, mən deyim ki, müəmmalı suallara cavab tapılacaq ki, görəsən nömrə bir kim olacaq bugün? Bəli, və bütün Azərbaycanın gözü hal-hazırda buradadır və nəinki Azərbaycan, hətta xaricdə yaşayan belə Azərbaycanlılar hal-hazırda elə oturublar, gözləyirlər. Görəsən, kimdir o birinci? Orxan Babazadədir, yoxsa Rəvan Qarayev? O qədər rahat əyləşiblər və efir başlamazdan öncə biz bir-birimizə deyirik ki, bax, görün necə gözəl rahat əyləşiblər. Hərə bir cür öz ampulasında fikirləşir ki, gördünüz də, hamısını, bütün 16 iştirakçını biz bax belə yola verdik. İndi rahat-rahat əyləşmişik, indi ikisindən biri onsuz da qalib olacaq. Amma fərq etməz, mənə elə gəlir, ikisi də artıq qalibdirlər ki, məhz bugünkü gündə onlar final həyəcanını yaşayır. Bu, başqa bir həyəcanı təbrik edirik sizi. İndi görək də bugün hansımız birinci olub, bax, belə, nə bilim, ürəyimiz gedəcək də belə sevincdən, belə, nə bilim, bilmirəm, maşını, kim maşınına əyləşəcək, açarları ilə bax, belə-beləcə öpəcək, bilmirəm. Amma doğrudan da gözəl birinizdir, təbrik edirəm. Hər birinizin də axırda nə olacaq, baxaraq. Ürəyimizdə nə danıb? Ürəyimizdə qalanları. Nə danıb ürəyimizdə, yəni birinci kimdir? Əslində, heç bir cavab edəsində, hər kəs salamlayıram, hər kəs axşamı xeyr olsun bütün tamaşaçılarımıza. Ürəyimə elə bir his damlayıb, amma gedişat vaxtında yəqin hiss eləyəcəm ki, rəvandı yoxsa mənəm. Amma ikimizə də uğurlar arzu edirəm. O duzlu kökələrdən yiyib yatmamışsınız ki? Yenə bu duzlu kökələrdən. Yəni Novruz ərəfəsi davam edir. Keçən efirdən Cavid duzlu kökədən əl çəkmir. Rəvan biləyəm ki, həm duzlu, həm acılı nə varsa yiyir tək yuxuda da şey. Mən duzlu, acılı, hamısı yiyirəm. Yox, yatıram rahat. Rahat yatıram, finala gəlib çatmışam. Əvvəl yatmırdı. Bilis, əvvəldən mən heç, valla bu masanı fikirləşmirdim, açığı desəm. Yəni, burada oturacağımı fikirləşmirdim. Lap əvvəldən gələndə birinci veriş mənə yadımdadır ki, bizim Orxanla qalma-qalımız olmuş. Lap birinci veriş. Mən ona baxıram, sosial şəbəkədə tez-tez baxıram. Ümumiyyətlə, mənim bura gəlişim, gedişata izləyirəm ki, necə olub gəlib çıxmışam. Çox müəmmalı gəldi. Çox. Sən bilirsən, mələr bilirsən, ayrılan. Bəyək ilə verilişdən qabaq Orxanla söhbət edirik. Afaq Orxana deyir ki, bəs Orxan, sən gəldin, çatdın. Deyirəm, bu rəvan var, bu rəvan nələr bilir, nələr. Nə planlar qurdu? Sən demə, doğrudan da verilişimizin lap əvvəlində elə noyabr ayının əvvəlləri idi. Yaxşı yadımdadır, isti vaxtlar idi, tam soyumamışdı hava. İştirakçılar dedilər ki, zarafatla da olsa ki, rəvan gecələr yatmır. Evdə əməli başlı bir siyahı qurub, bir plan cızır. İş görür, iş görür və tək deyil təbii ki. Elşad müəllim də yəqin kömək eləyirdi ona. Bu planların nəticəsində gəldi, axırda çatdı, bax, finala. Hər ikinizə uğurlar arzu edirik. Layiqli qazansın. Təbii ki, 18 iştirakçı, 19 müəllim. İfaçı. Bəli. Onlardan hamısı layiq idi, amma bugün iki nəfər layiqli oturub buradakı tamaşaçılar onları görmək istəyirlər və nəhayət gördülər. İndi isə bu ana, bu dəqiqə olan faizlər var. Mən istərdim həmin faizləri evan eləyim. 45% ilə Orxan Babazadə hələ ki geridir, evanda isə 55%-də. Amma bu nədir? Bu heç nə. Bu verilişimizin əvvəlidir. Hələ verilişin sonundan nələr olacaq, nələr? Sonundan nələr baş verəcəyi bilmir. Mənə bir sürü maraqlıdır. Adətən bu faizlər məsələsində. Mən cəmi bir dəfə görmüşəm. 99,9% ilə qalib. O da ki, yəni, real bir şey olmasa da. Amma aralarında çox böyük fərqlər olmur. Bir tək keçən dəfə, deyəsən, Yaşar Yusubu. Yaşar Yusuba qalib gələndə 30-dan 60, haradasa belə bir şeydir. 30 neçə, 60 neçə idi. Hər halda biz
necə gəldik, çatdıq bu günə? Bəli. Yəni, noyabr ayından boyunca. Nələr baş verdi, nələr oldu? Kimlər biri-biri ilə qalmaqal elədi, kimlər kiminsə sözünü uda bilmədi, onun hərəkəti ona xoş gəlmədi. Hətta mənim belə qalmaqalım oldu. Bəli, bəli. Nə isə, elə mənim də oldu. Sənin də oldu. Yəni ki, bilirsiniz necədir, onların içində olasan və bütün bunları yaşamayasan qeyri-mümkündür. Elə ona görə də sujetlərimiz var. Bəli, ağaran bütün saçlarımızı sujetdə izləyə bilərsiniz. 18 məşhur 5 ay öncə bir səhnədə üz-üzə gəldilər. Vüqar Muradov. Mən canavar Vüqar Muradov. Ayaz Qasımov. Nömrə 1-in ən iddialı iştirakçısı. Aysel Əlizadə. Nömrə 1-in iddialı iştirakçılarından biri. Yeganə cütlü Lalə və Nurkan. Nömrə 1-in? Elə nömrə 1 cütlü. Yaşar Yusuf. Emil Bədəlov. Gülay Zeynallı. Gözəl səsə, sənətə malik olan. Rəvan Qaray, Yaşar Cəlilov. Gənc müğənni, hamının sevimlisi. Daha çox gənclərin sevimlisi. Günay İbrahimli. Günay İbrahimli, nömrə 1-di. Nurlan Təhməzli. Bəstəkar müğənni. İlahə İbadova. Mirkamil Kamilov. Lamiyə Novruzova. Orxan Babazadə. Gənclər arasında nömrə 1, Orxan Babazadə. Çingiz Mustafayev. İfaçı, gitarist, həvəskar, bəstəkar. Elçin Hüseynov. Elvin Abdullayev. Nömrə 1 layihəsinin ən öndə gedən və ən dinlənilən ifaçısı. Nömrə 1 adı üstündə amansız mübarizə başladı. Elvin Abdullayev və Vüqar Muradov söz savaşına çıxdılar. Bu insanın gözü götürmür. Nəyə götürmür? Çünki ona da, o da yeni ulduzda olub. O ikinci yeri tutub yeni ulduzda. Mən birinci yeri tutmuşam. Paxıllıq hissimi, bəlkə də xaini hissimi ki, niyə mənə olmadı, niyə mən də o zonadan idim, niyə həmin o zonanın adamları məni birinci seçmədi, amma bunu birinci seçdilər, istəsəsə mən xainlik yaranım. Ondan sonra beləncini hərəkətlər onun özü tərəfdən də, onun ailəsində olan bir insan tərəfindən də mənə qarşı artıq mən gördüm ki, mən neynəmişəm, mən heç nə eləməmişəm. Üzə gülüb arxadan pis danışanlar fəsiləsindən. Bu şəxsi münasibətdə layihəsi deyil və mən ümumiyyətlə bugün özümü çox toparlamışam və çalışacağım ki, sona qədər özümü toparlıqlı vəziyyətdə saxlayım. Mən ailəmi, anamı, atamı mənə bugünə kimi verdiyi tərbiyəyə çox bələləm. Və heç kimə icazə vermirəm ki, mənim adımdan ailəmi hər dəfə adın öz dilində hallandırsın. Buna heç kimə icazə vermirəm. Qarşı durmaya Aysel Əlizadə qarışdı. Elvin Abdullayev bu qədər əjdahaların içində yox ola bilməz. Mən heç vaxt öz ifamı Aysel'in ifası ilə bərabər tuta bilmərəm. Nömrə 1 ola bilməz. Mən ifaçıyam, yəni mən oxuyuram, mən canlı ifamı hər kəs bilir. Ondan güclü ifaçılar var çünki orada. Aysel'in canlı ifasını heç kim bəyənmir. Fonoqramanı yaxşı oxuyur. Təəssüfləndim ki, Aysel kimi ifaçılar bu layihədə var. Layihənin ən qalmaqallı yarışmacısı Lamiyə Novruzov oldu. Heç bir iştirakçı mən icazə vermirəm ki, o sözü deyilsin. Təviyyəsiz heç bir iştirakçı yoxdur. Tamaşaçılara qarşı hörmətsizlikdir, bəli, onu düşünməli idi. Onun səviyyəsi bizim səviyyəyə uyğun deyil ki, o çəkilib qırağa durub. Belə oradan götürək ki, canlı səsdə mən Günay İbrahimin üzərində qələbə çalmışam. Yəqin ki, Aygün Kazımovanı, Röyə Ayxanı özünə rəqib bilir, amma düşünürəm ki, hələ çox var oran. Çox var. Hələ bir 5 fırın türklər demişkən ekmək yemək lazımdır. Çingizin o zibil qutusundan başqa heç kim şov göstərmədi. Mən də bunu şov saymıram. Zibil qutusunu səhnəyə çıxmağı özü bir hörmətsizlikdir. Nömrə 1 olmaq üçün bir-birinə demədiklərini buraxmadılar. Gülay mənə yaşda balacaqda ola bilər cürnəyər, beləsə hələ ağlı kəsmir. Yola verməyə mən də bacarım, eyv yox. Elə bir söz istifadə eləyibsə, çox səhv eləyib. Belə də baxanda, ilahiyə baxanda mən gəncəm də. Ən azından cürnəyəm deyəndə ki, özümü kimsə səviyyəsinə salan insan deyiləm. Mənim fikrim budur ki, Orxan Babazadə olacaq. Allah daha çox artıq eləsin. Pulu çoxdur, həzdiyir də.
Mən əvvəl görmüşəm, lap Orxanla təzə başladı oxumağa. Onu da bəyənməmişdim, məlum məsələdir. Son zamanlar eşitmə görə təhsil alır, müəllim yanına gedir. Amma istəyərdim ki, heç olmaya, heç olmaya 4 mahnıdan ikisi gözəl olsun ki, biz çox da yorulmayaq da, yəni. İndi bu belə oxuyur da. İndi gəlin bununla razılaşaq ki, biz bu belə oxuyur. İndi pul var. Necə niyə yazar? Niyə ola bilər? Tam Orxanı bəyənmir, xalqımız ona SMS göndərməsə də Orxan nə hadisə ona SMS göndərəcək. Əlbəyaxa olan kim? Qruplaşma yaradan kim? Əsəblər tarıma çəkildi. Yarışmacılar layihəni tərk etməyə başladı. Hal-hazırda sağ tərəfə nəzər saldıqda nə Mir Kamili, nə də onun musiqi heyətini biz burada görmürük. Mir Kamil layihəni tərk elədi. Hətta ekspertlər arasında belə gərgin anlar yaşandı. Tolik, səni qədər işlər görsəydim məndə. Çünki mən işlər görmüşəm. Yəni, qalmaqallar, televiziyada mı yoxsa yox? Gülçəyim də var mənim. Televiziyada yoxsa daha... Fərq eləməz. Əgər mən bugün bu verilişdə səninlə yan-bayan oturmuşamsa, deməli mən Azərbaycan prodüsörləri arasında seçmə bir sevgi burada oturmuşam. Onda belə eləyək. Məndən incimin... Söz keçir İlahə İbadova. Son vaxtlar, kimlərsə verilişləri tərk eləyir, amma mən hal-hazırda özüm tərk eləyim verilişdə. Özüm bilərsən. Sənə yenidə qayıdacaqsan sizlə. Nə inanmıram Cavidin getməyinə, amma Cavid əslində düz eləmədi. Yaşar, qorxma gedən, Cavid qayıdar. Əgər Cavid öz kaprizini burada göstərmək istəyirsə, valla mən də durub gedə bilərəm. Yəni ki, mən müğənni deyirəm ki, qorxum efirdən gedim. Afaq, uğurlar sənə, görəyib Cavid bu ilə nə demək istəyir? Mən istəməzdim ki, əslində belə bir şey olsun, yəni ekspert Tolik və həmkarım Cavid. İndi Tolikin nə qədər agresiv olduğunu hər kəs bilir. Tamaşaçıların seçimi ilə finala məhz Orxan və Rəvan yüksələ bildi. Kimin tamaşaçısı, kimin isə taktikası güclü olacaq. Bu axşam nömrə bir adı məhz onlardan biri qazanacaq. Bax belə! Bu 4 ay ərzində yaşananları bir daha izlədik. Qısa 7 dəqiqənin içinə sığdırdıq biz bunu. Güldük. Bəli. Bəlkə də biraz hissləndik, amma oradan da çox maraqlı keçib. İndi biz fikir vermirik, amma sujetləri izlədikdə fikirləşir nələr baş vermişdi. Özəlliklə mən Afaqın bir sözünü yada salmaq istəyirəm. Tolikin sağı solu bəlli deyilsin. Tolik onu yadda saxladı. Hara gedir beləsə, mən demisə ki, sənin sağın solun bəllidir. Deyirəm, daha beləsən də düzün demişəm. Və hal-hazırda yəqin ki, çoxlu suallar var ki, Tolik hanı? Tolik hal-hazırda istirahət eləyir. Çünki belə baxanda... Stresdə yəqin. Yox, doğrudan da. İki müğənni ilə çalışır. Bunu artıq hər kəs bilir. Aygün Kazımova və Elton Hüseynəliyi ilə bərabər çalışır və o da deyir ki, mənə də istirahət lazımdır. Çox məşhur bir müğənnilərlə çalışır. Onların hərəsinin özünə görə kaprizləri, işləri çoxdur deyənə. Biz də dedik, sən Tolik, ged istirahət elə. Amma mən, məsələn, Eltonun və ya Aygün xanımın yerində olsaydım, yəqin ki, mən daha çox istirahətə gedərdim. Tolikin əlindən. Bəli, Tolikin əlindən. Toliki salamlayırıq, bizi izləyir hal-hazırda. Və... Layihə boyunca bir çox səsküylü söhbətlər oldu, bayaq izlədiyim, məsələn, Mir Kamilin getmə sujeti oldu, daha sonra Yaşarın iradları Vüqar Muradovdan Elvinin, Aysel'dən Elvinin, daha sonra İlahə ilə Gülayın, bunların hamısı geridə qaldı. Ümumiyyətlə, incili qalan oldu mu layihədə? Necə fikirləşirsiniz? Əslində, məndə heç bir incilik olmayıb, Cavid. Yəni, heç bir sənət yoldaşımdan, heç bir burada layihədə iştirak edən insanlardan heç vaxt incilik olmayıb. Sadəcə, mən bura bir oyun kimi baxmışam və bu oyunda rəqabət də olmalıdır.
Əgər oyunun içindəsənsə, əlbəttə ki, sənə çox sözlər deyilə bilər. Amma o sözləri əlbəttə ki, biruzə verməyərək işini görmək lazımdır və mən el etdim və bura gəlib çıxdım. Layihə boyunca soyuqqanlı görsənirdim. Bəzən düzdür, haradasa əsəblər tarıma çəkilirdi ki, Yaşar Cəlilovla yadımızdadır həmin o bir balaca problem yaşadınız. Amma demək olar ki, bütün duellərdə və ümumiyyətlə soyuqqanlı yanaşırdım. Nədən irəli gəlir bu? Əslində, Yaşar da əyləşib, burada Yaşar da salamlayıram, İlkamiri da salamlayıram. Əslində, bizim Yaşarla bir balaca söhbətimiz oldu, amma onun səhərisi və ikinci gün, gələn həftənin ikinci günü biz Yaşarla çox gözəl əl uzatdı və əl uzatdım, görüşdüm və belə barışıq oldu. Yəni, Yaşarla belə bir ciddi münasibətimiz olmayıb. Aha, hər şey normaldır. Hər şey əladır, hər şey gözəldir. Hansı tədbirdə, hansı məclisdə bir-birimizi görəndə hər zaman görüşürük və necə sən, neyinirsən və belə suallar cavab verir. İdman zalında görüşməmişsiniz sənə? Yox, idman zalında yox. İnşallah da elə bir şey olmaz. Rəvan kimdən incili olub və ya incili qalıb, reklamlardan sonra biz bunu öyrənəcəyik. Reklamlar da hal-hazırda. Kimdir nömrə 1 davam edir. Layihəsində bax bu himni yazan mən buradan Gövhər Həsənzadəyə təşəkkürümü bildirmək istəyirəm. Salamlarımı çatdırmaq istəyirəm. Minnətdaram ki, bax belə bir him yazdı bizə və layihə boyunca həmin mahnı səslənirdi. Bayaq sual verdik. Sənin inciliyin qalıb mı kimdənsə? Oturan adam kimdən inciliyi ola bilər? Yəni rahat. Mən heç inciliyim yoxdur. Mən əksinə öz dostlarıma, xalqıma təşəkkür edirəm ki, məni bura kimi gətirib çıxardıblar. Mənə səs verən bütün dostlarıma və əsasən xalqımıza. Təşəkkür edirəm. Onda mən hal-hazırda faizləri deyim. Görüm, sən razı qalacaqsan, yoxsa yox həmin faizlərdən. 40% Orxan Babazadədə, 60% isə səndə. Yəni, hələ ki, razı qala bilərsən. Və layihənin sonuna bitməsinə hələ ki, bizim vaxtımız var. Mirkamili görürəm mən burada. Mirkamili salamlayıram. Xoş gördük səni, Mirkamil. Bir balaca inciliklər var idi. İndi necədir? Xoş gününüz olsun, təşəkkür edirəm hər birinizə. Buradan bizi izləyən bütün azərbaycanlılarımızın hər birini salamlayıram və bayramlarını, keçmiş bayramlarını təbrik edirəm səmimi qəlbdən və burada əyləşən hər kəs salamlayıram. İncirlik deyəndə, əslində incirlik kişiyə xas olan bir şey deyil. Sadəcə o qəlbdə biraz problemlər olur, onu da xlora qoysan olur tərtəmiz. Belədir ki, gəlib çıxıblar, maşallah, oturublar finalda. Mən hər ikisini dəstəkləyirəm. Və bu SMS yarışmasıdır. Mən Orxana keçən dəfə dedim ki, qardaş, SMS-dirsə əcəb eləyirsən. Keyf elə gələr. SMS yarışmasıdır. Burada güc, qüvvət. Burada əgər... Mən sənə belə bir sual verim, Mirib. Bax, lap tutalım bu SMS yarışması olmasın. Burada əyləşən bir neçə musiqidən başı çıxan və yaxud da ki, nə tərdiyim, müəllimlər otursunlar və bir neçə bax sizin kimi burada iştirakçılar olsun. Sizcə sizdən kim qalib gələcəkdir? Yəni, hamı layiqdir də. Yox, bir tutalım 18 nəfər idisə, onun 12-si layiq idi birinciliyə. Layiq olmasaydılar, təbii ki, dəvət olunmazdılar. Amma belə bir şey də var da, burada şov biznesdən indi ifaçılarımız çoxdur, hər biri mənim üçün dəyərlidirlər. Amma inan ki, onların içində elə ifaçılar var ki, onlara desin ki, bir dənə bir mahnı ifa ilə elə oxumayacaq. Canlı olan verilişlərə də fonoqrama çıxıb ifa eləyir. Amma Orxan burada sübut elədi, canlı ifalarını da göstərdi. İndi artıq qalıb o xalqın, bizi izləyən tamaşaçıların öz seçiminə. Kimi istəyərlər, kimi layiqlər. Sən kimi görmək istəyərdin? Mən Orxanı görmək istəyərdim, Orxanı çox istəyirəm və təbii ki, bizim bir yaxın qardaşlığımız da var. Sadəcə olaraq ona görə, yoxsa? Rəvanı da təbii ki, dəstəkləyirəm, amma düz danışmaq lazımdır. Mən bugün Orxana görə gəlmişim. Düz danışmaq lazımdır. Rəvan biraz zəifdir, hə? Belə çıxır, yoxsa necə? Söhbət ondan getmir. Yəni, mən ona yaxın qardaşlığımız olduğuna görə gəlmişəm. Rəvan da mənim qardaşımdır. Hər ikisinə uğurlar arzu eləmir. Buna mən durum deyim ki, hər ikisinə görə gəlmişəm. Yox, elə düz çıxmaz. Yaşar Cəllovu, mən görəm. Bizim burada olan iştirakçılar var, əyləşiblər. Hansı ki, bugün efirə düşmürlər onlar. Görünmürlər, onlar da. Salamlıysa. Yaşar. Görürsən mənim. Görürəm, mən monitordan görürəm sən, narahat olun. Orxan burada da imkan vermədi səni görüm. Bizi izləyənləri salamlayıram.
soruşursunuz kimə dəstəyə? İnciliyi qalıb mı? Mənim heç kimə inciliyim qalmayıb. Yəni hamısı ilə münasibətlər gözəldir. Yəni mən bu günü düşünürdüm də. Yəni bu neçə həftələr ki, sabah üz-üzə gələcəyik. Onsuz da maşın bir nəfərə qismət olacaq. Qaldı dəstəyə. Mən Rəvanı dəstəkləmişəm də ilk gündən. Rəvan da gəlib çıxıb bura. Və mən ona yenə dəstəkləyirəm və ümid eləyirəm ki, əlbəttə finala qədər qruplaşma davam edir və bir-birimizə dəstək olmuşuq. O mənə 4-cü ilə kimi dəstək olub. Mən ona nə bilmi, 1-ci ilə kimi hələ də dəstəyəm və istəyərəm ki, maşını Rəvan Qarayev aparsın, versin atasına, atası onu yavaş-yavaş sürsün. Hə, maşını yoxdur papağın? Var. Hə, var. Var, ikinci də olsun da. Olsun. O sənətkardır. Əsas bilirsiniz, mənə elə gəlir ki, əsas burada olan maşın deyil, xalqımızın sevgisini qazanmışıqsa öz ifamızla, bu artıq bizim qalibiyyətimizdir. Sağ olun, Rəvan. Və siz ikiniz də burada əyləşmişsinizsə, deməli, bu da böyük bir maliyyətdir. Yəni, bayaq bir Kamil qeyd etsə də SMS yarışmasıdır, amma hal-hazırda ən optimal seçim budur. Və mən istəyərdim ki, ifalar bugün canlı ifalar olmayacaq. Yəni, çox yormaq istəmirik bizim iştirakçıları. Artıq bəllidir, kimlə oxuyur. Bəli, finala gəlib çıxıblarsa, bəllidir. Kimin səsi nə dərəcədə yüksəkdir, kimin səsi nə dərəcədə gözəldir və yaxud əksinə. Ona görə bugün fonoqram olacaq. Bəli, və onların öz mahnıları səslənəcək. İlk istəyərdi elə Orxan Babazadə. Gəlsin, mahnı Can Yanar adlanır. Buyurun, buyurun. Çox gözəksən. Yeah.
Babazadə və bizim iştirakçılara dəstək olmaq üçün səslərinizi yollayırsınız. 1 səs, 10 səs və 35 səs rəqəmlər və SMS nömrələri altda hər zaman görsənməkdədir. Və faizlərimiz hal-hazırdadır ki, mən istəyərdim onları çatdırım. 30% Orxan Babazadədə, 70% isə Rəvan Qarayevdədir. Bu cür böyük bir fərq də hal-hazırdadır, amma SMS-lərin təbii ki, nəticələri dəyişəcək. Veriliş əsnasında siz səs verib dəstəkləyə bilərsiniz. Rəvanın bayaqdan qalı qara idi, amma indi biraz üzü güldü faizlər eşidəndən sonra. Amma mənə elə gəlir ki, heç də arxayalaşmaq lazım deyil. Yox, heç cür arxayalaşmaq. Yəni, hər zaman belə olur. Faizlər yüksək göstərə bilər, bir də görürsən, sonda elə azalır ki, faizlər. Ona görə məncə arxayalaşmaq lazım deyil. Bilirsiniz, mən artıq afakam. Bəli. Neçə aydır buradayım, nəzarət edirəm. Neçə aydır? Aşağı... Sən nəzarət edirsən. Mən artıq 6 aydır, 6 aydır. Mən bir Orxan Babazadədən bir söz soruşmaq istəyirdim. Əslində, Orxan, yəni gəl belə də, real danışaq da. Məncə, sən heç vaxt yatıb belə yuxunda görə bilməzdin ki, məsəl üçün də, sən... Təbii ki, bu yeni ulduz və yaxud digər hər hansı bir musiqi müsabiqələri təbii, normal. Yəni, heç də populyar olmayan, aradan sıradan gəlmiş insanlar səsi sadəcə bəlli bir səsi olub və yarışmalara qatılan insanlar arasında, hə, ola bilərdi bir yarışmalı. Amma artıq bəlli bir sözünü demiş bir müğənnilər, hansı ki, məsəl üçün Mir Kamildir, Ayaz Qasımovdur, nə bilim, bir çox populyar müğənnilərimiz vardı, indi adını Elçin Hüseynov. Onların arasında sən belə bir yarışmaya qatıl və gəl, onlar ələnsinlər, geçsinlər, amma sən gəl finalda otur. Yəni, bu ağlına gələ bilən bir şeydir bu. Mən heç vaxt, mənə desəydilər, mən heç vaxt inanmazdım. Deyərdim, yalandır, heç vaxt ola bilməz. Yəni, Orxandan sonra mən O Səs Türkiyə qatılmaq istəyirəm, ümumiyyətlə. Yəni, sən ağlına gələ bilərdin belə bir məsələ ki, mən finalda bu cür müğənnilər tanınmış, səsli... Mən deyəlim ki, sənətkar dərəcəsində olan müğənnilərimiz var idi yarışmada. Əslində, Afıq xanım, mən bu dərəcədə biz deyirsiniz ki, yəni bu dərəcə gəlib çatmaq həqiqətən mənim üçün çox bir uğurdur. Bu layihə mənə həqiqətən çox düşərli oldu və çox popüler elədi. Və sizlərə və ATV kanalında işləyən çalışanlara hər kəsə dərin təşəkkürümü bildirirəm. Əslində, mən bir söz demək istəyirəm ki, düzdür, mən gənc də olsam, əslində, özüm qabağıma məqsəd qoyan bir insanım. Əgər mən bir şey istəyirəmsə, ucunda ölüm də olsa belə gedirəm. Çünki məqsədimə çatan bir insanım. Onun üçün də çox insanlar məni xoşluyur da, bəyənmir də. Ona görə də hər zaman məqsədimə çatan bir insanım. Onun üçün də hər zaman məqsədim mənim birinciliyi olub və birinciliyi qazanmaq istəyirəm. Düzdür, Rəvan da istəyir. Yox, qətirəm, mənə nə işim? Yox, istəyirsən. Amma əslində, belə bir söz deyim ki, hər zaman uşaqlıqdan belə olmuşam, hər zaman birinci olmuşam. Yəni, mənim boyum uzun olsa da məktəbdə birinci partada otururdum. Yəni, onun üçün də hər zaman birinciliyi sevən bir insan olmuşam, birinci olmaq istəyirəm. Əslində, yarışma boyu bunu hiss eləmək məncə cavid olardı. Bir prinsip var, deyilən bir şey var, o da sənin xasiyyətin də var. Əslində, gözəl bir xasiyyətdir. İndi gəlib çatdın finala, birinci olacaqsan, olmayacaqsan deyə bilmərəm. Amma bundan sonra mən istəyərdim ki, bu yarışmadan sonra, məsəl üçün, sən deyəsən ki, sənin prinsipin bu olsun. Mən istəyirəm, Alim Qasımov kimi gözəl bir xanəndə olun. Bax, bu prinsiplə, bu xasiyyətlə, əgər sən qarşına o prinsipi qoysan, bu xasiyyətlə, yəni, məncə sən olarsan. Əgər üstündə, yəni, çalışsan əlbəttə ki, yəni, növbəti prinsipin, növbəti hədəfin, bax, o olsun. Bunu arzulayıram sən. İnşallah. Yəni, Afaq demək istəyir ki, gələn il televizora açanda World Music Awards-da sənin adını görürsün. Yəni, o dərəcədə. İndi xasiyyəti belədir də, əgər insan istəyirsə, deyir ki, dağları aşar. Mən ümumiyyətlə bir söz demək istəyirəm, bu layihədə olan bütün iştirakçılara aiddir. Demək olar, bütün iştirakçılara, hamısına aiddir. Yəni, bir-bir özümüz seçmişdik biz onları. Yəni, şəxsən özüm seçmişdim və doğrudan da çoxsunun xətrini çox istədiyim insanlardır. Çox sağ olun. Hamısı xətrini çox istədiyim insanlardır. Mir Kamil buradan göstərir ki, birinci mən idim. Bəli. Mən Cavid özü şəxsən dəvətimi, təşəkkürümü bildirirəm. Siz sağ olun ki, dəvəti qəbul elədiniz. Siz sağ olun ki, dəvəti qəbul elədiniz və gəldiniz. Və bu layihədə bir az az tanıdığım insanlar var idi. Rəvanı olsun, daha sonra Nurlan Təhməzli buradadır, o olsun. Mən bildiyimə görə sən bir... Dəqiq deyə bilməyəcəm, amma sən mənə demişdin ki, iştirakçılar arasında elə bir müğənni var ki, ümumiyyətlə sən onu tanımırdı. Var idi mi? Adını deməyəcəm, kimdir? Var idi ki, tanımırdı. Yəni, deyək ki, mən tanımıram da bu insanı belə. Amma var idi bizim. Var idi. Nəyə görə? Çünki ola bilsin,
hal-hazırda da çox adamın tanıdığı, sadəcə olaraq bizim dinləmədiyimiz, görmədiyimiz, məclislərdə üz-üzə gəlmədiyimiz insanlar bəli, olur. Bəli, əlbəttə bəli, ki. Və bax, belə insanlar var idi. Mən demək istəyirəm ki, yaxından tanıdığım insanlar oldu. Hı-hı. Və yaxşı tərəfdən tanıdım çoxusunu. Doğrudan da yaxşı tərəfdən tanıdım. Həm sənət baxımından, həm insanlıq baxımından. Məsələn, Rəvanı çox adam kəşf elədi. Hətta İlhami xanım, keçən dəfə İlhami xanımla koridorda rastlaşdıq və Rəvan haqqında ürək dolusu danışdı ki, mən bu adamı kəşf eləmişəm. Sən elə bil ki, mənim ürəyimi oxudu. Mən bu dəqiqə onu deyəcəkdim ki, mən onu ayaqüstü deyəcəm. Çünki çox təşəkkür edirəm İlhami xanıma. İndi də baxır bizə. Məni dəstəkləyir. Respublikamızın xalq qarşısı, bizim kraliçamız İlhami xanım Quliyeva. Öpürəm sizi, çox sağ olun. Dəstəyə görə. Bəli, və hal-hazırda mən əminəm ki, izləyir, çünki bir çox müğənnilər hal-hazırda televiziyanın qarşısında əyləşilə görsünlər, kim olacaq o? Əslində çox maraqlıdır. Mənə o qədər zənglər gəlib, o qədər soruşurlar ki, deyirəm, valla, baxarsınız, bilərsiniz. Mən də sizin kimi bir, belə deyək, tamaşaçı kimi. Bəli, biz də büyüyün bir tamaşaçı kimi. Əyləşmişik burada, amma bizə də maraqlıdır. İndi görək nə olacaq. Çoxu deyir ki, Cavid bilir orada kim birinci olacaq. Əvvəldən bilir, danışıblar, öz aralarında həll ediblər. Amma deyirdilər ki, Yaşar Cəlilov. Yaşar Yusuf. Yaşar Yusuf olacaq. Bəli, Yaşar... Onu da deyirdilər, ona görə proqnozlar düzgün Orxan sağ olsun. Orxan sağ olsun ki, Yaşarın həmin arzusunu ürəyindən qoydu. Yaşar da hal-hazırda yolladı, onu da gözləyirik biz burada. Və doğrudan da sizin hamınıza bir daha təşəkkürümü bildirirəm ki, gəldiniz, layihədə iştirak elədiniz və özünüzü doğrulda bildiniz. Əsas da burada gəlib birinciliyə, təbii ki, kim birinci olmaq istəməzdi, amma özünü yaxşı tərəfdən göstərmək idi ki, onu da bacardı, zələ Mirkamil də bacardı, o duzlu, məzəli ifalarıyla, falanıyla onu bacardı. Nurlan Təhməzli, məsələn, Nurlan bizim kəşf elədiyimiz ifaçılardan oldu, yaxşı mənada. Reklamlara bağlanacaq. Reklamlardan sonra sizə ürək dolusu danışmaq üçün söz verəcəm, imkan verəcəm. Narahat olma. İnşallah. Yəni nəzərimdəsən və mən istərdim ki, bir daha sizə qeyd edim ki, iştirakçılarımıza səs vermək istəyirsinizsə, titrlarımız gedir və həmin titrlarda siz səsləri görə bilərsiniz, dəstək ola bilərsiniz. Həmçinin faizlər bayaq qeyd elədiyim kimi 30% Orxan Babazadələri, 70% isə Rəvan Qarayevdə. Reklamlara bağlan. Reklamların ardınca isə efirimiz finalımız davam edəcək. Kimdir nömrə 1 davam edir. Etməkdədir və bir daha xatırladım ki, final gecəsini yaşayırıq. Bizimlə bərabər olan bu neçə ay ərzində Abşeron Sitiya, bizim baş sponsorumuz olan Abşeron Sitiya təşəkkürümüzü bildiririk. Həmçinin Salonlu Mebilə, Salonlu Mebilə artıq elə şəxsən mənim də 2 ilə yaxındır ki, çalışmaqdadır və evimizdə isə artıq 10 ilə yaxındır ki, salonlu, bəli, 10 ilə yaxındır ki və 10 ildə zəmanətdir. İnşallah. Gedib alarım orada. Və Sirena Motors-dan Buğçangan CS35 avtomobili. Nəhayət ki, bugün bu avtomobil öz yiyəsinə qovuşacaq. 4 aydır baxırdı. Görəsən, mənim yiyəm kimdir? Hə. Görəsən, kim mənim sükan arxasında əyləşəcək və açarlarını belə sevə-sevə taxacaq belə. Xoda salacaq, sürüb gedəcək avtomobildən. Bir-bir işçilərimiz oturur da avtomobilə, xod deyir də akumulyatoru ölməsin. Daha sonra başında problemlər olmasın. Bəli. Silirdi, özümüz silirdi, süpürürdü. Yığışdırdıq maşının orasını, burasını ki, o qismət olacaq ya Orxana, ya da ki Rəvana. Yəni, axırda heç olmasa hörmət eləyərsiniz 5 manat bizim prodüserlarımıza 2 maşını sinirdi. Zarafat eləyirik və qeyd edim ki, səs vermə davam etməkdədir. 84-01-ə 1 səs üçün, 86-10-a 10 səs üçün və 88-35-ə 35 səs üçün iştirakçılarımıza dəstək olmaq üçün 16 və 17 yazırsınız. 16 Orxan Babazadə, 17 nə oldu? Niyə belə qorxdun? 17 Rəvan Qarayev. Xana göndərilən SMS mənə göndərilən. Mən sənə əlimi göstərdim ki, sən çağırım ki, sən ifa eləyəsən hal-hazırda. Buyur, gəl. Mən indiki faizləri isə qeyd edeyim. 28% Orxandadır. Yavaş-yavaş deyəsən Orxan gedir, hə? Yəni, aşağı düşə-düşə, birazdan sıfıra düşəcək. Hə. 72% isə Rəvan Qarayevdə. Mən bayaq vurğuladım. İstərdim bircə dəqiqə akapella, canlı bir şey oxuyayım tamaşaçıların istəyinə. Çünki həmişə mənlə canlı izləyiblər. İndi bilmirəm, bu mikrofondan oxusam alınar, yoxsa mikrofon... Alınar mı bu mikrofondan, yoxsa necə? Dəyin ki, alınar burada. Oxuyaq. Alınar. Hüsnün gözəl ayətləri, ey sevgili canan, olmuş bütün aləmdə sənin şəninə şayan. Gəl eylə nəvaziş, gəl eylə nəvaziş, mənə ver bu sələbindən. Çünki gözəlin bu səsidir, aşıqə eysan. Çünki
gözəlin bu səsidir aşıq eysam. Sordum ki könül hardadır, aldım bu cavabı. Heç sorma tapılmaz, onu axtarsa da insan. Rəhməylə dedim gəl, rəhməylə dedim, sel kimi göz yaşımı töktüm. Gəl qanım ilə oynama ey afəti dövran. İnsafın əgər var, insafın əgər var isə söylə bu nizami. Sənlə necə rəftar eləsin ey məhitaban, sənlə necə rəftar eləsin ey məhitaban. Ey sevgili cana, bravo. Musiqi müşahidə olmadan Rəvandan sevgili cananı dinlədik. İndi isə axtarmayaq səni də. Ay axtarmayaq. 5 aydır burada.
gedirsən? Çıxıb gedirsən? Yox, mən. Yo, hara gedirəm deyim. Mən buradayam. Bura bizim. Sən burada olacaqsan. Yəni biz getsəydik, sən həftənin ikinci günləri gəlib bura gələcəksən burada. Mən istəyərdim ki, Nurlan Təhməzlidən biz söz soruşum. Əslində, biraz bundan öncə, reklamlardan öncə Cavid dedi ki, bu layihə sənə çox düşərli oldu. Həm sənin PR baxımından, həm sənin onlara özünü tanıtmağın baxımından. Yəni, ən azından özünü, yəni sən başa saldın ki, mən həm də yazıram, mahnılar bəstəliyirəm, həm ifam da var. Bu cür, yəni mən özüm də səni o qədər tanımırdım, baxmayaraq ki, onlarda sənin sujetin gedirdi. Yəni, 3 dəqiqə ilə mən səni hələ də yəni, tam başa düşə bilmirdim. Yəni, mənə belə deyək də, loru dilindəsə, mənə elə çatmırdı sənin ifan. Amma burada da oradan da canlı ifanı da eşitdim, yazdığın bəstələri də dinlədim. Yəni, sən mənə razısan bu kəlmələrdən, yoxsa sən illər öncə sən özünü göstərmişsən, tanıtmışsan, bəlli bir kütlə səni tanıyır. Yəni, olur mu belə, yoxsa ki, hələ indidən başlamışsan sən? Öncəliklə, hər kəs salamlayıram. İlk öncə, sizin sualınıza gəlib çıxacaq. Mən Cavidə təşəkkürümü bildirirəm. Doğrudan da, yəni, bu layihə mənim üçün uğurlu oldu. Tanımayan insanlar tanıdı. Necə, canlı ifama bələd olmayan insanlar bələd oldu. Çox yaxşı rəylər eşitdim. Təbii ki, bir müğənni olaraq nadir hallarda çox insan olurdu ki, tanıyırdı məni. Bəstəkarlığa gəlib çıxanda mahnılarım, misal üçün, müğənnilər ifa etmişdi. Yəni, bir çox müğənnilər, populyar müğənnilər də ifa edib bəstələrimi. Və çox insan da tanımırdı, bilmirdi ki, mən yazmışam bu mahnıları. Hətta Cavid də çox zaman olub ki, yəni, deyib ki, məsələn, sən yazmışam mahnı. Və olub belə bir şeylər. Sizdə, yəni, ola bilər ki, hər bir insana mənim ifam çatmaya bilər. Tərs söhbəti var da, tərs. Ola bilər ki, misal üçün, mənim tərzim kiməsə qəbul olunmur. Kimsə sevmir mənim tərzimi. Bu normaldır, mən buna hörmətlə yanaşıram. Mən deyim ki, çətin tərzin də yoxdur mən sənə deyim. Afaq o mənada demək istəmirdi. Sadəcə olaraq o 3 dəqiqə ərzində səni tanımaq onun üçün biraz çətin olduğunu, yəni o mənada deyim. Yəni az, 3 dəqiqə ərzində sən yəni bir sujətdən həm ifan olmalıdır, həm yeniliklərin olmalıdır, həm klip haqqını və yazılmaq haqqını. Bir söz deyim, ümumiyyətlə mən elə ifaçı olmuşam ki, hər zaman yeniliklə ekrana gəlmək istəmişəm. Məsəl üçün, yeni mahnım olubsa, bunu təşəkkür edirəm Afaq xanıma. Mən onlar hər zaman hani, mənə dəstək olub. Tək onlar yox, ATV kanalı. Mən ilk çıxandan da ATV kanalı mənə hər zaman dəstək olub. Təşəkkür edirəm tür rəhbərliyə. Olub ki, misal üçün, mahnım, yeni klipim. Mən bunu təqdimat kimi gəlmişəm. Onlara müraciət edib mahnımı və klipimi göstərmişəm. Ola bilər ki, bu nöqtəyi nəzərdən tanımamışsınız və yaxud da çatmayıb sizə. Amma valla illər qabaqdadır, qarşıdadır hər şey. İnşallah özlərimizdə çalışırıq, inşallah. İstədiyimiz təbəqəyə, zirvəyə çatarıq. Bu da Allahın köməkliyinə inşallah. İnşallah. Uğurlar diləyirəm həmkarlarına. Afaq, mən də başa düşdüm ki, bu maqazin verilişlərini nəyə görə belə qalmaqallarla doğdu. Sualı elə verdin ki, ya... O məni biraz adresi qəbul elədi. Çünki mən, yəni, belə deyədi, o söz var, biraz mən çatmaq səsi. O sözü biraz agresiv qəbul elədi. Yəni, mən səni o mənə demək istəmədim. Xeyr, əslə, sadəcə başa salmaq istəyirəm ki, 3 dəqiqə ərzində mən elə səni tam bir müğənni kimi və yaxud da ki, sən, məsəl üçün, bir mahnı bəst, onu da deyim də, bir mahnı bəstələyən elə bir müğənnilərimiz var ki, belə nə olar, mənə bəstəkar müğənni deyə müraciət edin. Yəni, bu artıq silsilə şəklini alıb. Amma yenə də bir bəstəkar kimi, bir bəstəkçi, belə deyim, bəstəkar deməyim də, ayıb olar biraz. Bəstəkçi kimi, mahnı yazarı kimi və müğənni kimi mən elə səni tam aşılaya bilmirdim. Mən səni elə başa düşmürdüm. Hətta mən bura gələndə deyirdim ki, Nurlan, aha, deyirə Təhməzlidirəm. Ha, ay, sağ ol, Təhməzli. Mən normal qarşılayıram, hörmətlə yanaşıram. Bəstəkarlığa gəlib çıxanda, mən özümə heç vaxt yəni bəstəkar deməmişəm. Sadəcə, insan, mən belə düşünürəm ki, bu musiqi peşə və bu peşə içində iki işlə məşğulam. Yazıram və ifa edirəm və ilk mahnım çıxandan bəri, ilk mahnıma görə mən çox sifarişlər oldu ki, mənə müğənnilər tərəfindən ki, bəs mahnı istəyirik, olub. İnsan, yəni, müğənni ki, sənətdən əgər qanara qazanırsa, pul qazanırsa, bu məli qərib peşə sayılır. Mən həm bəstəkarlıqdan, necə deyək, dolanıram, həm də ki, müğənnilikdən. Yox, əcəb edirsən, bu sənin, yəni, bacarırsan da niyə də yox? Bu, yəni, bir müzakirə olunan bir sözə deyil. Bəli, uğurlar arzu edirik. Amma yenə də uğurlar arzu edirik sənə. Və mənim sinif yoldaşım Lalə, onun həyat yoldaşı Nurkan. Siz də salam edirik. Cavidin sinif yoldaşı Lalə, Lalənin həyat yoldaşı Nurkan, Nurkanın sənəd yoldaşı Nurlan. Mənim sinif yoldaşım Cavid və Afaq xanım, gözəllər gözəl Afaq xanım, sizləri də salamlayırıq. Salamlar.
xoş gördük. Sona qalanlara uğurlar arzu edirik ilk növbədə. Hamı bu dəqiqə kilitlənib, necə deyirlər, ekrana ki, axır son qərarı bilsin kim udacaq. Bizə sual vermədiniz. Sual ondan ibarətdir ki, kimi görmək istəyirsiniz, yəni qalib olaraq? Çox, çox sadə bir sualdır, yəni... Sadə, çox, amma... Çox kirləşmək da lazım deyil, çünki bu 4 ay ərzində çox kirləşmişsiniz bu barədə. Yəni, əslində, Nurkan da yəqin mənimlə razılaşacaq, hə. Bilmirəm, yəni o qismətdir. Yəni mən ikisini də istəyərdim olsun, fərqi yoxdur. Aha. Yəni ikisindən bir axır olacaq. Səmmi deyilsən, hə? Rəvan sizə qalib gəlir. Bəlkə Rəvanın udmasını istəmərsiniz. Yox, yox, qəti, qəti yəni. Qalmaqal lazım deyil. Yaxşı, Nurkan sözünü düzün deyər. Nurkan. Yox, öncəliklə hər kəsə iyi axşamlar. Sizlərlə təkrar burada buluşmaq, sevgili sanatçı dostlarımızla bərabər oturmaq. Gerçi sizləri çox özləmişdik. Hepiniz hoş gəldiniz. Evet, ama inşallah ne bileyim, hak eden kazanır, biz kimseye bir şey diyemeyiz. Ne diyoruz? Rəvan kardeşimiz ortamda. En nitral iştirakçılardır da. Bu nömrə bir, belə 4 ay boyunca en nitral, en sakit, o sabitliyi koruyup saxlayan. Sessiz de getdiniz. Doğrudan aferin olsun. Gittik. Aferin olsun. Bacardınız bunu. Biraz... Elələri var. Məsəl üçün deyilir ki, mən nə də olsa cavab verməyəcəm, susacağım. Bu elə deyil. Mən qalmaqaldan uzağam. Bir de görsün ki, bir iki hafta da sonra onunla o sözü elə bil deyən bu insan da eliydi. Və qalmaqal doğrudan da bununla bərabər gelir. Amma siz aferin. Doğrudan, hə, biraz tez ayrıldıq sizlərdən arada, yəni vaxtımız olanda baxırdıq. İzləyirik, amma son zamanlar düzdür, baxmadım, o bəzi olaylar oldu, bilmədik. Hətta sona Orxanla Rəvan qalanda, yəni mən bilmirdim, soruşdum ki, kimlər qalıb, onların səhifəsində gördüm onların duelini. Yenə də uğurlar arzu edirik. Çox sağ olun. Uğurlar. Sizcə, məsələn, Orxan, sənin bura gəlib çıxmağını istəməyən kim var idi layihədə? Məncə o qədər çox idi ki, məncə barmağın sayılması deyil. Yəni, üzrə heç nə demirlər. Sadəcə olaraq, yəni bilirsən ki, kimsə istəmirdi. Kimlər idi o? Mən hər zaman Cavidə özüm bilirsən ki, hər zaman sözü bizə deyən bir insanam və heç zaman heç kimdən qorxmamışam və çəkinməmişəm. Mən deyərdim ki, 60-70% çox insanlar burada iştirak edənlər. Orxanı burada görmək istəmirdim. Və orada sonradan mən tez çıxmaq istəyirdim layihədən əslində. Əslində 30 aydım da 20, mən Mir Kamilə çıxmaq istəyirdim və 20 Mir Kamilə vermək istəyirdim. Yəni belə bir planım var idi. Və axıra kimi də Mir Kamilə dəstək olacaq idim. Yəni Mir Kamilə biz danışmışdıq və söhbətlərimiz olmuşdu. Və əslində belə bir söz demək istəyirəm ki, bu layihədə çox insanlar mənə görmək istəmirdi. Və əslində sonradan məndə prinsip yarandı. Yenə o prinsipə gəlib yanaşır söhbət. Prinsip yarandı və artıq istədim ki, özüm birinci olum. Və bir müəyyən burada insanlar var ki, onlara biraz acıq verim ki, biraz həvəslənməsinlər. Bəs nəyə görə Mir Kamilə dəstək olmadın axıra kimi? Yəni, Mir Kamil, sən birinci duelə çıxanda Elçin Hüseynov... Axırda mən gərək Mir Kamilə bir yerdə qalamaq, hə? Axırda qalmalıydın ki, hə. Mən əgər Mir Kamilə... Elə dəstək olardınız, hə? Gəlmişikdə elə bir... Daha bəşdir də, daha. Mir Kamil özüm. Elçin Hüseynov da salam deyirəm, mən dəyərli qardaşım. Elçin də buradan salam deyirəm. Elə Elçin, biz ikimiz ifa eləyəndə həmən dueldə, Elçin dedi, biz finalı orada elə, orada da final oldu yəni. O Elçinin fikri idi, məncə düz demişdi. Kamil hər zaman mənim rəyimdə birincidir, hər zaman da. Amma Orxan, mən sənə bir söz, Kamil, üzr istəyirəm, mən bir söz deyirəm. Yəni, bunu deməmək qeyri-mümkündür. Yəni, ən azından, bilmirəm, nə qədər düzgün olardı ki, Orxan Babazadə yeni çıxmış müğənni, hələ yeni-yeni ifaları, yeni-yeni o boğazları öyrənməyə başlayan, müəllim yanında çalışan bir yeni müğənni və Mir Kamil. Onları bir arada finalda görmək. Nə qədər? Yəni, özün görürdün Orxan. Mir Kamil, mən sən normal, mən sənin yerində olsaydım, deyərdim, mənə fərqi yoxdur. İstər Orxan olsun və yaxud istər. Yəni, sənin potensialı bilirəm deyəni, ona görə deyirəm. Orxan, yəni, mən Orxana müraciət eləyirəm. Yəni, nə qədər sənə hasan da olardı? Yəni, nə qədər o məsuliyyətdir? Mir Kamil artıq sözünü demiş müğənnidir. Onun həm biz muğamlarını da eşitmişik, gözəl mahnılarını da eşitmişik. Hələ də onun hansı nəsildən, hansı bizim çox sevdiyimiz Mələk xanımın, Mələk xanım xanımın. Salamlayırıq bizi, bəli.
Mən buradan Çingiz müəllimi salamlayıram. Yəni sənə çətin olmazdımı? Burada, bax, indi Rəvanla heç bəllidir, normal. Mən Rəvanla bunu normal qəbul edirəm, yəni öz adımdan danışıram. Amma Mirkamillə sənə çətin olmazdı finalda, danışdığın kimi getsəydi əgər bu. Əlbəttə, Mirkamil bu sahədə sözünü demiş və bunlar xalq ulduzundan, layihədən çıxmış bir insandır. Əlbəttə, mənim üçün çətin olardı, amma hər zaman məndə belə bir hiss olub ki, İnsan həyatda gərək çətinlərlə mübarizə aparmaq lazımdır ki, müəyyən pilləyə gəlib çata bilsin. Mirkamil də əlbəttə, Mirkamil idi, Elçin idi, Ayaz idi. Yəni, mənim üçün çox çətin, özü Gülay olsun, məsələn, Gülay çox çətin rəqibləri idi bunlar. Əlbəttə, mən hər zaman, mən bir deyərdim ki, Rəvan sənin üçün çətin bir rəqibdir. Heç bir zaman efirlərdə canlı ifə etməyən bir insan 3 ay ərzində, 4 ay ərzində öyrənib və bu öyrəndiyi məhsulu nömrə 1, kimdir nömrə 1-də təqdim edir, müəyyən dərəcədə az da olsa tamaşaçılar tərəfindən sevilmək əlbəttə ki, mənim üçün çox böyük bir uğurdur. Rəvan sənin üçün çətin mi rəqibdir? Rəvan əslində, deyərdim açıq, yox, mənim üçün çox böyük bir rəqib deyil. Onda mən indi faizləri deyim. Deyil. 62% Rəvandadır. Çox 38% səndədir. Hələ ki, çətindir. Reklamlardan sonra mı var mı söz verək sənə? Olar. Reklamlar. Kimdir nömrə 1 davam edir. Çox xoş anlarla davam edən Kimdir nömrə 1 bugün artıq sona çatır və bugün finaldır. Finalda Rəvan Qarayevlə Orxan Babazadə SMS-lər gəlməyə davam edir və bu 4 ay ərzində bizimlə çalışan hər bir kəsə mən təşəkkürümü bildirəm. Sonda yadımızdan çıxar ola bilsin ki. Əlbəttə ki, bəli. Hər kəsə dərin təşəkkürlər. Adam efirdən baxılıb, doğrudan efirdən baxanda bəlkə də çox asan görünür, çox rahat görünür. Amma bir bilsəz, bu layihədə o qədər əziyyəti olan, o qədər doğrudan da zəhmət çəkən kadr arxası olan insanlarımız var ki, onlara dərin təşəkkürümüz bildiririk. Mən ümumiyyətlə ATV kanalının rəhbərliyinə bir daha təşəkkür edirəm ki, əlbəttə ki, ən böyük təşəkkür, inanır, təbii ki. Bu layihənin ərsəyə gəlməsində bizə dəstək oldular. Sağ olsunlar, bütün işçi heyətini bir-bir hamıya təşəkkür və hörmətimi çatdırıram buradan. Və Rəvanın bayaq sözü var idi. Buyur, Rəvan. İlk öncə mən istəyirdim sakitləyəm. Əvvəldən sakitləyəm. Bayaqdan elə hiss edirəm ki, amma sadəcə olaraq bir-iki nüanslar var ki, mən onlara toxunmalıyam. Buyur. Qaldı burada ifaçılığa, yaxşı pis ifaçılığa. Xalqımız görür ki, burada çox gözəl ifaçılar oturub, mən heç kimə heç nə demək istəmirəm. Və burada lazım deyil, məsələn, rəqib sayırsın, saymırsın. Sən mənə deyirsən ki, sən mən Rəvanı heç özümə rəqib saymıram, mən oxumaq baxımından sənə də özümə rəqib saymıram. Ayazla, Gülayla, əgər oxumaqdan söhbət gedirsən, ona görə də xahiş edirəm. Sonra kimi mehriban olaq, oyunumuzu bitirək, yəni xalqımız kimə dəstək olacaqsa olsun, sakit də çıxaq gedək, mən bunu demək istəyirəm. Rəvan, mən sənə bu söz demirəm, Rəvan. Bu qədər. Sənə oxumağına, ifana. Mənim oxumağıma heç kim qiymət verə bilməz. Mənim oxumağıma xalq artistləri qiymət verir, şöhrət ordenləri, xalq artistləri, kraliçamız, nə bilim, hamı qiymət verir, gözəl ifaçılar qiymət verə bilər. Çox güzel. Qaldı ki, oxumağa canlı yayında hər biri ilə oxumağa hazıram. Çox sağ ol, Rəvan. Bax, bu da sənin əminəmanlığın, bura kimi dostcasına gəlib çıxmağın. Hərənizə bir dənə ağ bayraq verək, rahat oturasınız. Yəni, bir finaldır və sizin haqqınızda bir sorğu keçirdik. Bizim show business əhli arasında bu dəfə sorğunu keçirdik və görək onlar nələr söylədilər. Baxaq mı? Müsabiqə çox bir çətin şeydir, başa düşürəm, amma ən əsas bayram gündə dostluq orada qalib olsun, ilk növbədə dostluq, ona görə ki, həyat davam edir. Kim qalib olacaq, kim ən əsas odur ki, gözəl proyektdə iştirak edirlər, ən əsas odur ki, dostlardırlar. Mən bu qədər yaxşı tanımıram onları, amma inanıram və əminəm ki, dostluq ilk növbədədir onların həyatınızda və bizim həyatımızdadır. Orxanlar Rəvan qalıb. Onun layiqdir də inşallah uçsun da, mən nə deyirəm ki, yəni ki, ikisinə də Allah kömək olsun, inşallah, yəni ki, onsuz da ikisindən biri qalib olacaq, kim qalib olarsa halal xoş olsun. Eşitmişəm ki, kim birinci olsa, Orxan birinci olsa, belə deyək də, maşını Rəvana verməlidir, mən bunu eşitmişəm. Bu məsələ biraz mənə qaranlıq qaldı ki, nəyə görə? Əslində, mənim üçün fərqi yoxdur, amma ikisinə də uğurlar arzulayıram. Hansı layiqdirsə, o da qalib olacaq əlbəttə, bu insanların səs verməsindən asılıdır. Uğurlar arzulayıram həm Orxana, həm Rəvana. Mənə elə gəlir ki, layiq olan qalib gəlsin. Rəvan məktəb görmüş bir sənətkarləsində böyüyüb. Orxan qardaşımız da gəncdir, amma yaxşı avazı var.
yaxşı dəstəyi var. Nə bilim zaman göstərər. İkisinə də Allah Taala kömək olsun. Biz də ikisinə dəstəyik. Finala qalıb Rəvanla Orxan. Bilirsiniz necə? Əgər SMS qalib gəlsə, yəni şükür Allah cəmaət hər şeyi yaxşı bilirlər, yaxşı görürlər. Amma yəni hansı da udsa halal xoşlar olsun mən nə deyim? Ümumiyyətlə nömrə 1 sözündən xoşum gəlmir. Mən qəlblərdə nömrə 1 olmağı arzulayıram. Sənət adamlarına, hər bir sənətin sahibinə, mükəmməl sənət sahibinə, qəlblərdə nömrə 1. Kimin üçünsə kimsə nömrə 1-dir, o birisi üçün başqası nömrə 1-dir. Yəni, elə şey yoxdur ki, hamı üçün biri nömrə 1 olsun. Kimsə özünü nömrə 1 eləyə bilər. Mən nömrə 1-əm. Amma yəni, sənin deməyinlə deyil. Onun üçün sən nömrə 1 deyilsən, onun başqası var nömrə 1 qəlbində. Və mən sizin də iştirakçılara uğurlar arzulayıram. Kim qəlbə yaxın oxuyacaq, kim ürəklərə girəcək, uğurlar arzulayıram. Kim layiqdirsə o qazansın, kimin daha çox pulu var, kimin daha çox SMS-i var, kimin daha çox adamı var, o qazanması demirəm. Aha, kim layiqlidirsə oxumağı ilə o qazansın, düşünürəm. Hər ikisinə də uğurlar arzulayıram, hər ikisi onsuz da oxuya bilmir. Daxtaşırı baxırdım, mən ona əsas Afaqa görə baxırdım, Cavidə görə, Tolika görə baxırdım, Gülaya baxırdım, Yaşar, iki Yaşarlara baxırdım. Siz nə üçün? Mən hər də pavideniya söylüyorum. Nə deyilir pavideniya? Özünü aparanlar. Oxumağı atıram bir qırağa, insan özünü aparması, danışığı, tamaşaçı bunu görür. Və Yaşar Cəlilov da çox xoşuma gəlirdi. Emin, sonra Yaşar Yusif. Yəni, insan yekəbaşlıq yəni, söhbəti də var da, onları da görmədim. Rəvanı mən çoxdan tanıyıram. Orxan da gənc istedadlıdır. Mən düzün desəm, yəqin məndən kimsə küsəcək, hə? Orada mən favoritim yoxdur, amma istedad baxımından, əgər Orxan məndən küsəcəksə, indidən küssün. Mən düz danışan adamam da, indi mən Orxan da bilir. Orxan gəncdir, istedadlıdır, bundan sonra gələcəyi var, çox çalışmalıdır. Nəşə 21 yaşı var, amma Rəvanın sənət aləmdə atası da oxuyandı. Yəni ki, artıq bu pişib, yüxdələşib, onun şansı daha çoxdur, şansı çoxdur. İndi bilmirəm, kimin SMS-i daha çox olacaq, onu deyə bilmərəm. İstedaddır, sənətdir, səsdir, yəni bacarıqdır bir tərəfə. Hər ikisinin arxasında güclü valideynləri var. Yəni ki, Elşad müəllimi də xalqımız çox sevir. Mən inanmıram ki, Rəvan udusun. Həm də özünə görə Rəvanın da dostları var, amma Elşad müəllimi də çox sevən insanlar var. Və Orxanın da indi gəlib bura qədər çıxıb, Orxanın da arxasında öz valideyni var, yəni onun da ətrafı dostları var. Yəni, çox maraqlı bir gərgin yarışma olacaq. Bundan gedir söhbət. Doğrusu bilmirəm, bu finala finalçılar nə hazırlayıblar. Çünki bir yanlış nömrə ilə ən uğurlu müğənni belə, yarışmacı belə uğursuzluq əldə edə bilər. Ona görə də bilmirəm, necə hazırlaşıblar. Ümumilikdə bizim baxdıqca baxılan ATV kanalımızda maşallah, günü biri-birindən maraqlı layihələr, biri-birindən maraqlı şov proqramlar, verilişlər və s. Biri-birinə rəqabət aparmaqdadır hətta. Elə özləri özlərinə rəqabətdir, başqa yerdə rəqabət yoxdur. Nömrəmir layihəsi də mən o layihələrə aiddir. Məncə bizim tamaşaçımız ən layiqlisinə səs verəcək. Hamıya uğurlar arzu edirəm, hər birinə uğurlar arzu edirəm. İnşallah qalibi də təbrik edəcək. Tamaşaçılar öz sözünü deyəcəklər. Sonda təbii ki, hər kəsin verdiyi səslər hesablanacaq və qalib elan olunacaq. Bu ya Rəvan olacaq, ya da ki Orxan. İkisindən biri. Çox sadə. Görs nə qədər sadədir. 18 nəfər olanda biraz çətinlik çəkirdi bu barədə ki, kim olacaq. İndi isə rahat deyə bilər. Ya Orxandır, ya da Rəvandır. Fərqi yoxdur. Bax, bu Sirena Motors-un təqdim etdiyi Changan CS35 avtomobilim kiməsə qismət olacaq ikisindən birinə. Və faizlərimiz hal-hazırda hazırdır. 41% Orxandadır və 59% isə Rəvan Qarayevdə. 84.01-ə dəstək olmaq üçün yollayırsınız 16 və 17, 88.10-a və 86.10-a və 88.30-a səslərinizi yollaya bilərsiniz. Növbəti ifa isə Orxandan gələcək. Thank you.
Və bahar çiçəyi demişkən, ənənəsi var onun, çiçək ənənəsi var ki, bugün də həmin ənənəyə sadiq olaraq çiçəkləri Afaq xanım açıq. Novruz bayramında Afaq xanım demişdi, həqiqətən çıxanda qəlbi incəyərək çıxdım. Onun əvəzində gözəl... Dedi son dəfə kimdir nömrə bir layihəsində? Bu gül mən tərəfdən gəlməyib, onu deyim ki, əmim Hacı Təbəy bizi izləyir hal-hazırda. Onun tərəfindən gəlir və sizi çox istəyir. Təşəkkürümüzü bildirir, çox sağ olsun. Və xahiş etdi ki, bu adı gülü Afaq xanıma mənim adımdan zəhmət olmaq təqdim edir. Dərin təşəkkürümüzü bildirir, doğrudan da. Gül xanım üçün hər zaman, yəni gül xanımı hədiyə eləyəndə, hər zaman xanım üçün nə qədər deyəsən ki, mən gül sevmirəm, mənim güllərə qarşı yəni o qədər də yəni istəyim yoxdur, amma gül güldür də. Amma təsəvvür elə ki, xanımın alergiyası olsun. Baxayana gözüm keyfim yox, oyunu keyfim açıldı. Təsəvvür elə xanımın alergiyası var. Mənim alergiyam gülə qarşı olabilməz. Yox, sənin yoxdur, amma təsəvvür elə var və hər dəfə sən göyə yaxşılıq edirsən həmin xanıma, gül verirsən, gözləri yaşarır, başlayır ağlama, sən də sevinirsən ki, deməli, nəsə bir xoş bir şeydir bu. Çox sağ ol, doğrudan çox gözəl, əslində Orxan çox gözəl adət əlinə qoydu, özünə qarşı da, yəni hər gələndə, hər çıxanda finala, yəni bu yarışmaya.
mənə gül gətirirdi və mən artıq gözləməyə başladım. Ay da, Orxan çıxıb niyə gül gətirməyib? Sən nə ixtiyardan gül gətirməmsən? Əstağfurullah, zarafat edirəm, amma doğrudan xoşdur. Yəni nə düzdür, yəni nə var onu deyirəm. Xoşdur. Nə var? Sağ olsun, təşəkkür edirəm. Sən də gərək bir balonda duxu gətirərdin ki, yəni duxu ilə başlasaydı duxu istəyirdi. Mən gül gətirə bilməzdim Orxan adına. Poza bilərdim. Sağ olsun. Çox sağ ol Rəman. Faizlər hal-hazırda. Mən istərdim faizləri qeyd eləyim. 45% Orxan Babazadədə, 55% isə Rəvan Qarayevdə. Və Rəvan, bayaq Orxan ifa edəndə artıq görürsən necə formalaşmış bir, yəni rahat, bir çox ifaçılar var ki, illərdir oxuyurlar. Səhnədə deyirsən ki, məsələn, filan şeyd, hələ indiyə kimi onu elə bilmirlər. Amma Orxanın müəlliminə doğrudan da təşəkkür düşür ki, bax, bu qısa bir müddət ərzində... Mən deyərdim, bəlkə Orxan artıq bir ildir ki, səhnədədir. Yəni, o qədər də öz elə bir axarı ilə müəllim yanına gedirdi, mahnılarını ifa eləyirdi. Amma bu kimi nömrə bir layihəsində elə bir ki, sürətini 1-5 artırdı. Tramplin. 1-5 artırdı ki, mən tez-tez bacardığımı öyrəndiyimi göstərməliyəm. Sənin motorun hansındandır? Valla, məndə 2-4 motordur. Ondan da 2 motorum. Mən isə qeyd edim ki, 1,6 litrli bu mühərriklə avtomobil sonda 200-dən birinə qismət olacaq və o biri motorlarımıza birləşdirə bilərsiniz onu da, mütləq. Mən bir daha təşəkkürüm bildirmək istəyirəm Afşeron CC-yə ki, bizimlə bərabər oldu, Sadoğlu Baby-lə bizimlə bərabər oldu bu 4 ay ərzində və Sirena Motors-a reklamlara bağlanır, reklamların ardınca isə Rəvanlı ifası olacaq. Kimdir nömrə 1 davam edir? Kimdir nömrə 1 davam etməkdədir? Sonuncu buraxılışımızdır, finaldır. Finalda Rəvan Qarayevdən Orxan Babazadə yarışır və ikisindən biri Sirena Motors-un təqdim etdiyi Çanqan avtomobilinə qazanacaq. Ümumiyyətlə, bu 4 ay ərzində çox xoş anlar oldu. Demək olar ki, bütün bayramlar bizim efir buraxılışımıza düşdü. Axır çərşənbələr daha doğrusu, Novruz bayramında olan. Yeni ilimiz oldu, Novruzumuz oldu. Bütün gözəl nə bayram var idi, nə ad günləri var idi. Bütün xoş günləri əlbəttə ki, bərabər keçirdik. Prodüserlarımızın hamısının ad günü oldu bu ərəfədə. Həmin günə düşmüşdü özü də. İştirakçılarımızın Yaşarın ad günü olmuşdu Cəlilovun. Daha sonra... Rəvanın balasının ad günü. Operator Emin'in ad günüdür bugün. Haradadır Emin? Bugün olan sonucu... Ha, krandadır. Təbrik eləyirik və ümumiyyətlə, bütün ad günlük qeydənənləri təbrik etmək istəyirəm. Gəl, sən də mənim ad günüm olmalı. Hə. Ömrəm, nəyəsən? Sən yayda doğulmuşsan, mən də ki, payızda. Eyv yoxdur. O da növbəti layihəyə saxlayarıq. Saxlayarıq. Söhbət ad gündən düşmüşkən, bizim bir çox sevimli bir tamaşaçımız var ki, hansı ki, hər zaman bizi izləyir Cavid, hər zaman öz fikrini, rəylərini də bildirir. Bizim bir vahab dayımız var, izləyicimiz. Onun ad gündür. Onu söyləməmək qeyri-mümkündür. Çünki hər zaman efirdən sonra öz fikrini bildirir ki, belə, yəni bu finalçı bu cür oldu, bu iştirakçı bu cür oldu. Mən istəyərdim vahab dayını təbrik edəyim. Və çox sağ olun ki, bax, bu cür gözəl bir tamaşaçımız oldu sizin. Bəli, mən də onu salamlayıram və bildiyim qədər doğrudan da verilişdən sonra bütün fikirlərini bildirir və özdəki veriliş gedən anda verilişə diqqətlə baxır, başqa kanala çevirmək söhbəti olmadır. Əlbəttə ki. Hə, Rəvan. Oxuyaq. Oxuyaq. Nə oxuyacaqsan? Mən oxumamışdan əvvəl deyərdim ki, keçən həftə mən babalara aid oxudum, amma onun çox xoşuna gəldi və sosial şəbəkələrdə mənə yazdılar ki, xayiş edirik, analara da aid oxud. Mən bütün analarımıza can sağlığı arz edirəm və Kübariyyədən annəm manısını oxuyacam, amma Kübariyyənin öz notunda, mənim qardaşlarım bilir, yaxşı bilirlər, fa diyez notunda oxumuşam, onun öz notunda çox çətindir. Çalışmışam oxumağa, bütün anaları bir daha öpürəm, bayramınız mübarək olsun. Buyur. Ax rastlasam gözləri Yaşlı yavruda Suçunu bağışlar Sarıl boynuma Biz bize yaşarken Geldik oyuna Eller Kadir
kadar kimse sevmiyor anne, sevmiyor anne. Bir yar için seni terk edip gittim, vicdanıma bir sor, ne acı çektim. Kendimi ben sana emanet ettim. Eller kadir kıymet bilmiyor annem. Senin kadar kimse sevmiyor annem. Kendimi ben sana emanet ettim. Eller kadir kıymet bilmiyor annem. Senin kadar kimse sevmiyor annem. Basmasan gözlerin yaşlı yavruna, suçunu bağışla sarı boynuma. Biz bize yaşarken geldik yoluna. Eller kadir kıymet bilmiyor aruna. Senin kadar kimse sevmiyor aruna. Kendimi ben sana geldi, geçti kalbimden. Kimse anlamıyor garip halimden. Senin hasretini duydum derinden. Eller kadir kıymet bilmiyor anne. Senin kadar kimse sevmiyor anne. Kimse anlamıyor garip halimden. Senin hasretini duydum derinden. Eller kadir kıymet bilmiyor annem. Basmasan gözlerin yaşlı yavruna, suçunu bağışla sarı boynuma. Biz bize yaşarken geldik yoluna. Eller kadir kıymet bilmiyor aruna. Senin kadar kimse sevmiyor ya. Sen gözlerin yaşlı yavruna, suçunu bağışla sarı boynuma. Biz bize yaşarken
Rəvan Qarayev. Və dəstək olmaq üçün 84-01-ə bir yazıb yollayırsınız. Daha doğrusu 16 və 17 yazıb yollayırsınız. Kimə dəstək olmaq istəyirsiniz? 16 Orxan Babazadə, 17 Rəvan Qarayev, 88-10 və 86-50-yə 30-35 səs üçün 30 yazıb yollayırsınız və bizim iştirakçılara dəstək olursunuz. 48% hal-hazırda Orxan Babazadədədir, 52% isə Rəvan Qarayevdədir. Səslər gördüyünüz kimi dəyişməkdədir və səs vermə davam edir. Hələ verilişimizin sonuna 10 dəqiqəyə yaxın vaxtımız qalıb. Və bu 10 dəqiqə ərzində səslər gəldi, gəldi. Gəlmədi. Maşın əldən gəldi. 48 və 52% olaraq qalacaq səslər. Bəli. Mən isə qeyd etmək istəyirəm ki, bizim verilişimizin baş sponsoru var idi. Nəyə görə deyirəm var idi? Çünki bugün sonuncu gündür. Bəli. Daha olmayacaq. Bu Abşeron City idi. Xırdavan şəhərin mərkəzində yerləşən gözəl, bax belə bir şəhərçi idi ki, veriliş əsnasında bir neçə mən tanıdığım ifaçılar oradan ev aldılar. Hətta bizim Tolik belə oradan ev aldı. Əsas məsələ Tolik. Tolik'i buradan salamlayırıq. İzləyir bizi 100% hal-hazırda Misirdədir, o indi istirahət eləyir orada. 100% o bizi izləyir. Biz onu salamlayırıq. İnstagramda da yazıb hal-hazırda. İnstagramda. Bəli. Tolik, hər şey normaldır. Yəni ki, hal-hazırda baxacaqlar, deyəcəklər. Yəni, bəlkə nəsə problemləri var və yaxud da ki, nədirsə, heç bir problemimiz yoxdur. Tolik'dan hər şey yaxşıdır, əladır və Tolik'i buradan yerə də salamlayırıq. Sağlıqlı Mebel. Bizim baş sponsorlarımızdan daha biri idi ki, veriliş ərzində bizimlə bərabər oldu. 10 il zəmanət verir, 7 Avropa ölkəsi, üstəgəl Gürcüstan, Azərbaycanın bir çox bölgələrində satış mağazaları və Babək Prospekti 36A ünvanında çox böyük bir showroomu var idi. Və Sirena Motors. Mən istəyərdim ki, Sirena Motors'un nümayəndəsini artıq bura dəvət edeyim. Eyyub bəy bizimlə bərabərdir. Hoş gördük sizi. Hoş gördük, Cavid bəy. Sizi və iştirakçılarımızın hər birini Sirena Motors'un kollektivanına salamlayıram. Bundan sonraki səhnə fəaliyyətlərində hər birini uğurlar arzu edirəm. 4 ay boyunca sizinlə birlikdə olduğumuzdan məmnun olduq. Və Çangan gördüyünüz Çangan CS35 avtomobilinin açarlarını sizə təqdim edirəm. İnşallah. Çox sağ olun. Mən bugün qalibə təqdim eləməliyəm. Mən elə bildim, mənim özümə verirlər bu maşını. Əsas sizə məsələ mən soruşmaq istəyirdim. Tolik'i Kitaya göndərirsiniz ya yox? Göndəririk. Göndərirsiniz. Amma biz siz. Bizsiz. Tolik dedi axı, bizsiz getmək istəmir. Ha, onun problemidir. Ayın 20-si biz özümüz gedirik. Bundan başqa biz sizin prodüsünüz Babək 4 ay boyunca CS35 avtomobilinə heyranlığın göstərdi. Yəni, bu avtomobili almaq istədiyini bildirdi. Bizdən xüsusi endirim şərtləri ilə Babəkə Çangan CS35 avtomobilin veriləcək. Xüsusi endirimlərlə. Mən qeyd edim, bizim digər prodüsörümüz Sərxan da həmin avtomobili əldə etmək istəyir və həmin avtomobili endirim də oradan olacaqdır. Çox üzr istəyirəm, Babəkə verilirsə, mən çox Sərxan qardaşım əyləşib burada. Bu yarışmadan sonra ona söz verirəm ki, bir avtomobildə mənim adımdan, öz adımdan şəxsən hədiyə verəcəm Sərxana. Wow. Hətta. Babəkə verilirsə, Sərxana da verilməli. Səni heç olmasa günlə alaqlar. Mən elə belə getdim. Təşəkkür edirik sizə. Minnətdarıq, çox sağ olun. Və mən SMS-lərə stop demək istəyirəm. SMS-lərə stop deyirik və onlar hesablanırlar hal-hazırda. Mən bizimlə bərabər çalışan Elatus'a minnətdarım bildirirəm ki, bax bu 4 ay ərzində kostyumlarımız Elatus'dan oldu. Mən de Elatus'dan. Mənim de, Orxanım da. Həmçinin Usta Aliyə minnətdarım bildirirəm və fotoqrafımız Nurlan Alekberova təşəkkürümüzü bildiririk ki, bütün şəkillərimiz Usta Aliyə təşəkkürünü bildirən elə Yaşar Cəllov da. Mən de bu arada istəyərdim çox. Aqlamur. Təşəkkür. Aqlamur mənə bayaq deyir ki, Aqlamur, sən bilə-bilə geyinirsən, A-G, Afaq Gəncəli. Dedim, əslində, hə, o da var mənlə bərabər, yəni mənim adaşım Afaq xanımdır. Dərin təşəkkürümü bildirirəm mənim əlində olan bu gözəl geyimimə görə, xüsusi bugünkü günə hazırlayıb. Dərin təşəkkürümü bildirirəm Afaq xanım və təbii ki, saç düzümüm. Makyajım həmişə mənlə axşama qədər qalıb, mənlə bərabər, mənlə bütün bu həyəcanı yaşayan mənim çox sevimli bir dostum var, illər dostum, Nigar İbrahimova dərin təşəkkürümü bildirirəm ki, onun bax bu cür gözəl ustaları Hüseyin usta və İlhamə, Kriolayla İlhamə bax bu cür gözəl məni bəziyiblər bugünkü gün. Sağ olsun. Dərin təşəkkürlər. Bir daha bütün bizim heyətə minnətdaram, ad-bad hamını qeyd eləməyəcəm, çünki çoxdular maşallah, bir daha hamısına təşəkkürlər və
Yaxınlaşın. Yaxınlaşın. Görək ki, mənim yanına dayanan bəxti gətirəcək, yoxsa sənin yanına dayanan bəxti gətirəcək? Mən bir yoxlamışım. Cəbinin ayağı sənə düşür. Amma Rəvana da bir sürprizim var mənim. Baxmayaraq ki, udacaq və ya uduzacaq, Rəvana xüsusi bir sürpriz hazırlanıb. SMS-lərimiz hesablanır hal-hazırda. Və çox dəyərli bir insan tərəfindən mənə bir gün bir zəng gəldi ki, Rəvana uddu və ya uduzdu. Heç bir fərq etməz. Mənim adımdan hədiyəni çatdırın. Və həmin hədiyəni mən hal-hazırda Rəvana təqdim etmək istəyirəm. İki dənədir. Bəli, bəli. Özləm, Lexus. Lexus avtomobili. Təşəkkür edirəm. Bilirəm kimdir. Böyük qardaşım. Azərbaycan hüdudlarından seyr eləyir. Çox sağ olsun. Bəli, salamlayırıq və bizi izləyəcəyini qeyd eləmişdi. Hal-hazırda izləyir. Biz də salamlarımızı çatdırırıq. Görürsən, mənim ayağım düşdü. Artıq Rəvana ayağım düşüb. Görürsən ki, avtomobil əldə elədin. Bu isə nömrə 1-in qalibinə çatacaq. Ver məni onu da, nə olar? Ver məni onu. Ola bilsin, Rəvan bugün 2 avtomobillə evə gedəcək. 5 metr sürəndən sonra keçəcək o birisinin sükanın arxasında 5 metr olsun. Sonra keçəcək bura. Yox, tək günlər bir avtomobil sürəcək, cüt günlər o bir avtomobil sürəcək. Bazar günləri isə? Bazar günləri isə. Metroda gəzəcək. Beləliklə, səslər hazırdır. Kimdir birinci? 4 ay ərzində 18 nəfərdən 2 nəfər gəldi çatdı. Fikirləşməyin ki, Rəvan hələ birinci olmaq istəmir. Və yaxud da ki, Orxan. Hər ikisi bu ad uğrunda mübarizə apardılar. Hər kəs bu ad uğrunda biri-birləri ilə qalma-qal etdilər. Studiyada hal-hazırda bir izdiham yaşanır. Hərə bir söz demək istəyir. Və hamı həyəcanla cavabı gözləyir. Cavab isə uzanmaqdadır. Sözün açıq hələ özüm də bilmirəm. Yəni, hələ ki, mənə də deyilməyib. Çünki səslər o qədər gəlib hal-hazırda üst-üstə yığılmaqdadır. Deyəsən, əgər Rəvan qalib gəlməsə, Yaşar Cəlilova təcili tipi yardım gələcək. Çünki səhərdən yerindən müxtəlif replikalar atmaqlanı. Artıq sayıqlayır. Yaşar, nəsəl sözün mü var? Mənim sözüm odur ki, Rəvan, udanda birinci xayiş edirəm. Əgər adın çıxsa, birinci gəl mənə qucaqla ki, yəni... Mən səhə görə bu qədər. Yox, təzə maşından səhə özüm aparır. Tamam. Sən sevincin çox çəkməyəcək. Rəvan, Rətu. Kimisə sözü var mı? Nurlan, Lalə, Nurkan. Uğurlar, vallahi başqa sözümüz yox. Beləliklə. Ürəyimi çəkildi, cavab. Artıq. Bu qədər. Hazırdır. İstə oldu, sənə mən gedim də. Yavaş, yavaş, Cavid soyundu. Yavaş, yavaş. Qalibin adı artıq bəllidir. Kimi mən kimin əlini qaldıracam? Mən qırağa çəkilim ki, hər ikisi sənin yanında dayansın. Gəlin, hər kimisi yanıma. Yalnız və yalnız biri nömrə birdir. Bu... Rəvan Qarayev. Adını çəkəndən sonra hələ mahnısı da səslənəcək. Azad Azərbaycan Müstəqil Televiziya Yayım Şirkətinin layihəsi olan Kimdir nömrə birin qalibi Orxan Babazadə! Təbrik edirik. Sağ ol, sağ ol. Və
Bu da son. Mən bir söz demək istəyirəm. Buyur. Mən bu hasarı mənim müəllimim, Çingiz müəllimi bura dəvət edirəm. Bu hasarı Çingiz müəllimə dəvət edirəm. Çingiz müəllim həqiqətən məndə əməyi çox olub. Çingiz müəllimi dəvət edirəm bura və hasarları bütün tamaşaçılarımızın gözünün qabağında Çingiz müəllimə dəvət edirəm. Təqdim edirəm. Təqdim edirəm. Həyəcanlı. Çingiz müəllimi çağırıram. Bəli. Bax belə, bu gün hədiyyələr günü idi. Bu gün final idi. Nömrə 1 başa çatdı. Bu illi, bu gündü. Bu qədər deyirik. Sonda isə bir daha hamıya təşəkkürümüzü bildiririk. Gecəniz xeyrə qalsın. Kimdir bir